Sosial şəbəkələrdə narkotik vasitələr və patı, şuş adılanan psixotrop maddələr satan 9 nəfər saxlanılıb. Onlardan 30 kq-dan artıq narkotik vasitə və metamfetamin, o cümlədən 4778 ədəd psixotrop tərkibli həb aşkar edilib. Daxili İşlər Nazirliyinin Baş Narkotiklərlə Mübarizə İdarəsinin əməkdaşları tərəfindən narkotik vasitə və psixotrop maddələrin qanunsuz dövrüəsi sosial şəbəkələrdə təmasssız Yəni onlayn yolla satışı ilə məşğul olan şəxslərin aşkar edilərək məsuliyyətə cəlb edilmələri istiqamətində növbəti geniş miqyaslı əməliyyatlar həyata keçirilib. Belə ki, Baş İdarənin əməkdaşlarının Suraxan rayonunda həyata keçirdikləri əməliyyat zamanı paytaq sakini, əvvəllər məhkum olunan Abdul Çopurov saxlanılıb. Onun üzərindən və yaşadığı evdən 12 kq-dan artıq xeyrayın, 4 kq 70 qram narkotik vasitə İstifadəçiləri arasında patı, şüşə kimi adlanan psixotrop maddə, metamfetamin və narkotik vasitələrin satışı zamanı istifadə etdiyi elektron tərəzi aşkar edilib. Saxlanılan şəxs narkotik vasitə və psixotrop maddələri satmaq məqsədi ilə sosial şəbəkələrdə tanış olduğu xarici ölkələrdən birinin vətəndaşından əldə etdiyini bildirib. Baş İdarənin əməkdaşlarının Yasamal rayonunda həyata keçirdikləri daha bir əməliyyat zamanı psixotrop tərkibli satışı qadağan olunan həblərin satışı ilə məşğul olan paytaxt sakini Anar Məmmədov saxlanıldı. Onun üzərindən 10 ədəd Tramadol, 10 ədəd Pregabalin, 9 ədəd Metadon həbləri aşkar olundu. Əməliyyat tədbirlərinin davamı olaraq Anar Məmmədovun Yasamal rayonunda yerləşən mənzilindən əlavə 680 ədəd Metadon, 20 ədəd Pregabalin, 80 ədəd Tramadol 40 ədəd, əsasən gənclər arasında satılması nəzərdə tutulan ekstazi həbləri, 200 qrama yaxın olduqca təhlükəli psixotrop maddə hesab edilən mefedron və 1 ədəd elektron tərəzi aşkar edilib. Qeyd edək ki, Anar Məmmədov ifadəsində əsasən sosial şəbəkələrdən narkotik vasitələrin satışını həyata keçirdiyini və satdığı psixotrop tərkibli həblərin pulunu onlayn yolla qəbul etdiyini bildirib. Baş İdarə əməkdaşlarının Yasamal rayonunda həyata keçirdikləri digər bir əməliyyat zamanı isə narkotik vasitələrin satışında şübhəli bilinən daha 2 nəfər paytaxt sakinləri Aleksandr Naqornu və Sərxan Daşdəmirli saxlanılıblar. Bu şəxslərin üzərindən və yaşadıkları evlərdən ümumilikdə 42 qrama yaxın metanfetamin, kimyəvi tərkibli narkotik vasitə olan bonzai, həmçinin 1295 ədəd satışı qadağan olan preqbalin və ekstazi həbi, bir ədəd elektron tərəzi və narkotik vasitələrin sosial şəbəkələrə satışı zamanı nağdsız pul köçürmələrində istifadə etdiyi plastik kart aşkar edilib. Narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı Baş İdarənin əməkdaşlarının Nəsimi rayonunda həyata keçirdikləri daha bir əməliyyat zamanı əvvəllər dəfələrlə məhşum olunan Vadim Şəfviyev və Mərahim Şahbazov saxlanılıblar. Bu şəxslərdən ümumilikdə 12 kq-dan artıq, o cümlədən 8 kq 90 qram heroin, 2 kq 725 qram tiryək, 1 kq 375 marixuana və 2 ədəd elektron tərəzi aşkar edilib. Baş narkotiklərlə mübarizə idarəsinin əməkdaşlarının Onlayn yolla narkotik vasitələrin satışını həyata keçirən şəxslərlə mübarizə istiqamətində həyata keçirdiyi daha bir əməliyyat zamanı İlqar Bayramov saxlanılıb. Onun üzərindən və yaşadığı ünvandan 7 qrama yaxın çox təhlükəli narkotik vasitələr qrupuna aid olan kokain, 117 qram bonzai, 60 qram metanfetamin 1124 ədəd narkotik tərcibli həblər və 1 ədəd elektron tərəzi aşkar edilib. Əməliyyat tədbirlərinin davamı olaraq İlqər Bayramova onlayn yolla narkotik vasitələr satan paytaq sakini Samir Ağayev də saxlanılıb. Onun üzərindən və Nizami rayonunda yaşadığı evdən 632 ədəd ekstazi həbi, 48 qram kokain və 1 ədəd elektron tərəzi aşkar edilib. Araştırma zamanı bu şəxslərin sosial şəbəkələrdə müxtəlif profillər açaraq əsasən gənclər arasında narkotik vasitələrin və psixotrop təşkilli həblərin onlayn yolla satışını təşkil etdikləri məlum olub. Baş İdarə əməkdaşlarının onlayn yolla narkotik vasitələr satan şəxslərə qarşı Paytaxtın Sabunçu rayonunda həyata keçirdikləri sonuncu əməliyyat zamanı isə vətəndaş Rayib Hüseynov saxlanılıb. Onun üzərindən və yaşadığı evdən 400 qrama yaxın kokain, metamfetamin, bonzai, mayxuana eləcə də ümumilikdə 878 ədəd ekstazi, preqabalin, metadon həbləri və 1 ədəd elektron tərəzi aşkar edildi. Sonuncu əməliyyatlar zamanı baş idarənin əməkdaşları tərəfindən ümumilikdə 30 kq-dan artıq narkotik maddə, o cümlədən 4778 ədəd psixotrop tərkibli ekstazi, pregbalin, metadon və tramadol həbi aşkar olunaraq qanunsuz dövrədən çıxarılıb. Faktlarla bağlı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işləri başlanılıb və adları sadalanan şəxslər tutularaq istintaqa cəlb olunublar. Cinayət işləri üzrə zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir. Qeyd edərkə, sosial şəbəkələr vasitəsilə ölkə ərazisində narkotik vasitələrin satışını təşkil edən və xaricdən idarə olunan səhifələrə qarşı Daxili İşlər Nazirliyinin mütəxəssisləri tərəfindən daim xüsusi texniki vasitələrdən istifadə edilməklə əməliyyat tədbirləri həyata keçirildi. Sosial şəbəkələrdə xaricdədəki narkotiklərin təkliflərinə Ölkə ərazisində razılıq verən şəxslər bilsinlər ki, onlara qarşı sərt mübarizə tədbirləri bundan sonra da davam etdiriləcək və onlar polis əməkdaşları tərəfindən ifşa ediləcəklər.